Şamaxıda kanalizasiya xətlərinin çəkilişi zamanı yaranan torpaq uçqunu bir nəfərin ölümü ilə nəticələnib. Rayonun 48-ci məhəllə adlanan ərazisində qazıntı zamanı orada fəhlə işləyən 45 yaşlı Rasim Veysəl oğlu İmanovun üzərinə torpaq tökülüb. Uçqun altında qalan Rasim İmanov zədə alıb və xəstəxanaya aparılarkən yolda dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır. 16-30 radələrində cərrahi şöbəsinə xərəkdə xəstə gətirildi. Xəstə müayinə zamanı məlum oldu ki, xəstədə heç bir həyat əlamətləri yoxdur. Ölüm faktı qeyd olundu. Məlum oldu ki, xəstə iş vaxtı, deməli, xəsarət almışdır və bu xəsarət nəticəsində xəstə vəfat etmiş.